Azərbaycanda benzinin qiyməti bahalaşıb. Tarif Şurası növbəti dəfə gecə toplantısı keçirərək ayı 95 premium markalı benzini 1 manat 25 qəpik, ayı 98 super markalı benzini isə 1 manat 50 qəpiyə qaldırıb. Hökumət rəsmiləri benzinin bahalaşmasını bu markalı yanacağın ölkəmizə idxal edilməsi ilə əsaslandırıblar. Qeyd edək ki, bu ilin yayında əhalinin ən çox istifadə etdiyi ayı 92 markalı benzinin qiyməti də 20 qəpik bahalaşıb.